Salam kanalımızın değerli izleyicileri. Yeni Yasamalı'da 2 otaq 102 kvadrat təmirdən sonra yaşayış olmayan bir mənzilimiz satışa çıxmışdır. Mənzil 2 otaqdan 3 otağa predeyik olunub. Yeni Yasamalı'da Albalı Uşaq Bağçasının yanında 16 mərtəbəli qazlı və kupçalı tam yaşayışlı binanın 12-ci mərtəbəsində yerləşir. Bura mənzilimizin giriş hissəsidir. Mənzilin super proyekti var. Mənzilin önü açıqdır, işıqlı mənzildir, təmirdən sonra yaşayış olmayıb. Mənzilin girişdə sağda geniş bir sanuzel yerləşir. Mənzildə bəzi cüzi tamamlanma işləri qalıb, onlar hamısı yekunlaşacaq qısa bir müddətdə. Yəni sizə elə təhvil veriləcək. Mənzilin 2 hamam tuvaleti var. Bu gördüyünüz birinci hamam tuvaletidir. Həmçinin digər yataq otağında da hamam tuvaleti var. Bu mənzilin PDK olunan otağıdır. Dedisidir, uşaq otağıdır. Burada mənzilimizin geniş bir mətbəxi yerləşir. Mətbəxdən balkona çıxış var. Mənzil keyfiyyətli materiallarla təmin olunub. Burada mənzilimizin soyucu qoymaq üçün gözəl bir yeri var. Mənzil gözəl işıqlı bir mənzildir. Çünki önü açıqdır, gün çıxan mənzildir. Gördüyünüz kimi burada mənzilin balkona çıxışı var. Keyfiyyətli aboylardan istifadə olunub. Otaqlardan balkona çıxış var. Gördüyünüz kimi mənzilin bir balkonu var və hamısından çıxış var. Mənzildə içki yoxdur. Digər otaqlarımızla sizi tanış edeyim. Dəyərli izləyicilər, kanala abunə olmağı unutmayın. Videonun sağ küncündə yerləşən kanala abunə ol düyməsini basa bilərsiniz. Burada sağda mənzilimizin geniş bir yataq otağı yerləşir. Çox geniş bir yataq otağıdır. Burada da sanuzeli var mənzilin. Yataq otağına məxsus sanuzeli mövcuddur. Gördüyünüz kimi mənzilin göz oxşayan bir panoraması var. İpək yoluna baxır. Sədərək yoluna. Xocasən gölü istiqamətində baxır. Həmçinin mənzilin dənizə panoraması var. Gözəl bir panoraması var. İndi hava tutqun olduğu üçün çox aydın görsənmir videodan. Mənzilin qazı kupçası var, istilik sistemi kombidir, kombi xətləri hamısı çəkilib, radiatorla quraşdırılmayıb, ancaq xətlər hamısı çəkilib. İndi isə mənzilimizin sizinlə tanı zalı ilə tanış edeyim. Çox böyük bir 30 kvadrata yaxın geniş bir zalı var. Keyfiyyətli aboylardan istifadə olunub. Elektrik xətləri hamısı keyfiyyətlidir. Gördüyünüz əşyalar hamısı götürüləcək. Mənzil ruju təmiri yekunlaşmaq üzrədir. Mənzilimizin zaldan da balkona çıxışı var. Gördüyünüz kimi mətbəxdən də çıxış var. Yataq otağından da zaldan da çıxışı mövcuddur. Binanın yanında məktəb, bağça, dayanacaq var. Panoraması ilə tanış edeyim, gördüyünüz kimi dənizə panoramadır. Ətraflı suallarla bağlı videonun sağ küncündə yerləşən kanala abunə ol düyməsini basaraq həm bizi izləyə bilərsiniz, həm orada mənzilin videonun aşağısında yerləşən rəy bölməsində də yəni fikirlərinizi bildirə bilərsiniz. Tüm suallarınız cavablandırılacaq. Aşağıda göstərilən əlaqə nömrəsi ilə də bizimlə əlaqə saxlaya bilərsiniz. Mənzillə bağlı ətraflı məlumat veriləcək. Mənzilin başlanğıc qiyməti 119.000 manatdır. Qazlı kupçalıdır. İpotekaya yararlıdır. Yəni, ipotekası təsdiqlənmiş müştərilər də müraciət edə bilər. Mənzilin sahəsi 102 kvadrat metrdir. Real alıcı qiymətdə endirim nəzərdə tutulur. Bu və digər mənzillərimizlə bağlı da kanala daxil ola bilərsiniz. Oradan videolarımıza baxa bilərsiniz. Videonu bəyənməyi unutmayın, xahiş olunur. Həmçinin kanala abunə olmağı, paylaşmağı da unutmayın. Digər mənzillərimizdən də əlim yandı, nəqd satılan mənzillərimizdən daim xəbərdar ola bilərsiniz. Bizi izlədiyiniz üçün təşəkkür edirəm. Ətraflı suallarla bağlı aşağıda göstərilən nömrə ilə əlaqə saxlaya bilərsiniz.
Növbəti videolarda görüşənə dək.